Nümayəndələrini ürəkdən təbrik edirəm. Bugün onların bayramıdır. Və həqiqətən də bugün Azərbaycan mediası böyük inkişaf yolu keçib. Böyük dahi şəxsiyyətlərdən biri olan Həsən bəy Zərdabinin əsasını qoyduğu milli mətbuatımız bugün özünün inkişafının ən yüksək səviyyəsindədir. Çox böyük dövlət qayğısı var. Ulu öndər Heydər Əliyev mətbuatın dostu idi. Həmin siyasəti Cənab İlham Əliyev ölkə başçısı həyata keçirir, mətbuatın dostudur. Məhz onun tapşırıqları əsasında mətbuatla bağlı yeni qanun hazırlandı. Çox geniş onun ictimai müzakirələri keçirildi, qəbul edildi. Bugün yəni mətbuatın inkişafı üçün çox ciddi hüquqi baza mövcuddur. Və mətbuatımız bugün açıqdır, demokratik mətbuatımız var. 80%-dən çox əhalimiz sosial deməli şəbəkələrin istifadəçisidir. Hər kəs istənilən fikrini yaza bilər. Azad söz var, azad mətbuat var. Və yetər ki, deməli mətbuat potensialını maksimum istifadə eləsin. Xüsusilə də bizim mətbuatımız üçün böyük bir sınaq oldu Vətən müharibəsi günləri. 44 günlük Vətən müharibəsi dövründə Azərbaycan mətbuatı özünün kimliyini simasını bir daha göstərdi. Yəni, məlum oldu ki, bizim mətbuatımız vətənpərvər mətbuatdır. Jurnalistlərimiz Azərbaycanın milli maraqlarını hər şeydən üstün tuturlar və Azərbaycan həqiqətlərini dünyaya çatdırdılar. Bununla biz fəxr edirik. Və eyni zamanda xüsusilə də qeyd edeyim ki, Azərbaycanda bir sıra qeyri-hökumət təşkilatları deməli, belə mərasimlərlə bağlı hər zaman öz sözlərini deyirlər, öz mövqeyini ifadə edirlər və Yasəmən xanımın da rəhbərlik etdiyi deməli, ehtiyacı olan insanlara, şəhid ailələrinə, qazilərimizə dəstəklə bağlı ictimai təşkilatı da bu məsələlərdə çox öndədir, fəaldır və mən bugün sevinirəm ki, mətbuatın bayramı günündə bizim qazilərimiz bu tədbirdə iştirak edirlər, necə ürəklə iştirak edirlər. Onlar sözün demiş insanlardırlar. Vətəni nə qədər sevmək lazımdır? Bunun əgər ölçüsünü biz axtarsaq, qazilər qədər sevmək lazımdır. Onun ölçü vahidi budur. Və eyni zamanda mən qazilərimizi də təbrik edirəm bu mətbuat günü ilə bağlı. Çünki onlar qəhrəmanlıq epoxası yaradıblar və həmin qəhrəmanlığı mətbuat dünyaya çatdırır. Burada çox qarşılıqlı bir əlaqə var. Və fürsətdən istifadə edib mən sizin də televiziyanızı və onun əməkdaşlarının rəhbərliyini təbrik edirəm. Bu sizin bayramınızdır və bu hamımızın bayramıdır. Çünki mətbuat, mətbuatsız dövlət yoxdur, millət yoxdur, xalq yoxdur. Bir ölkənin inkişafını göstərsəm də o mətbuatın inkişafıdır. Əgər bir dövlətin mətbuatı çox inkişaf edibsə, demək həmin dövlət özü inkişaf edib. Bu münasibətlə, bu əziz bayramımız münasibətlə mən sizi bir daha təbrik edirəm. Çox sağ olun, minnətdarım. Sağ olun.